Əziz izləyicilərimiz, növbəti bir gündə hamınızı salamlayırıq. Bugün sizə şəhərin mərkəzində, Nərimanovda, Təbriz prospektində, Çapayev küçəsində yeni tikili qazlı və yaşayışlı binada 2 otaqlı təmirsiz bir mənzili təqdim edəcəyik. Hal-hazırda biz mənzilin giriş hissəsindəyik. Biri geniş giriş, hol, dəhliz hissəsimiz var. Burada bizim qonaq otağımız yerləşib. 2 otaq 108 kvadrat ümumi sahəyə malikdir. Mənzil 17 mərtəbəli yeni tikili binanın 13-cü mərtəbəsindədir. Qarşısı açıldı, birbaşa şəhər ideal görüntüsü var. Mənzil alan şəxs birbaşa təmir edib köçə bilər. Binada artıq təmir işlərinə icazə verilmişdir. Mənzilin ideal və gözəl proyekti var və bütün otaqlarından eyvanıza çıxışımız vardır. Qonaq otağımızdan, mətbəximizdən və yataq otağımızdan eyvanımıza çıxışımız vardır. Yenidən qayıdırıq mənzilin giriş hissəsinə. Bütün otaqlarımızın girişi dəhlizdən, hol istiqamətindəndir. Az öncə qeyd edədiyimiz kimi genişdir. 2 sanitar qovşağımız var, ayrı-ayrıdır sanitar qovşaqlarımız. Mənzili istəyən şəxs olarsa, 3 otağa da düzəldə bilər. Burada isə mənzilimizin mətbəxi yerləşməkdədir. Mətbəximizdən eyvanımıza çıxırıq. Belə bir gözəl, səliqəli eyvanımız var. Şəhərə gözəl mənzərəsi vardır. Yaxınlığında məktəbin infrastrukturla zəngin bir ərazidə yerləşir. Məktəb, bağça və iaşə obyektlərdə fəaliyyət göstərməkdədir. Binada qaz su işıq təminatı da daimidir. Mənzili alan şəxs birbaşa təmirə başlayıb mənzilə rahatlıqla köçə bilər. Burada isə mənzilin yataq otağı yerləşir. Belə bir yataq otağımız var. Mənzil 108 kvadrat, 17 mərtəbəli binanın 13-cü mərtəbəsindədir. Mənzilin kvadrat metrinin qiyməti 1250 manatdır. Real alıcıya danışıqlar əsasında endirim olunacaqdır.